Azərbaycanlı model Səmra Hüseynova paylaşdığı video ilə diqqətləri üzərinə çəkə bilib. Tanınmış model hamamda çimərkən çəkilmiş videosunu sosial şəbəkədə paylaşıb. Qeyd edək ki, Səmra Miss Azərbaycan və Miss Eurovision yarışmalarının iştirakçısı olub və Aramızda Qalsın serialında çəkilib. Zaur Baxşəliyev efrində tez-tez təriflədiyi həkimlə bağlı qalmaqallara elə öz efrində də üstü örtülü cavab verib. Teleaparcı bildirib ki, onlara müraciət edən xəstələrin sağlamlığı daha önəmlidir. Sözüm anlayanlaradır, xəstələr bizə müraciət edir və biz də onları həkimlərə yönləndiririk. Biz kimi ki, burada mən sadəcə vasitəçiyəm, bizə müraciət edən xəstələrin sağalmağı bizim üçün vacibdir. Bura gələn bütün həkimlərimizin bizə müraciət edən xəstələrə təmənnasız etdiyi müalicə və müayinələrlə bağlı sizə məlumat veririk. Vasitəçi olduğumuz üçün ancaq sizə baxın, filan həkim filan kəsə kömək etdi deyə göstərə bilərik. Biz ancaq məsələnin bu tərəfi maraqlıdır deyə o bildirib. Tanınmış Azərbaycanlı model Nuri Dəliyeva yenidən kamera önünə keçib. Belə ki, model məşhur Ukrayna kişi jurnalı XXL üçün fotosesiya etdirib. Hər zaman cəsarətli fotoları ilə gündəmə gələn Nuri Dəliyeva bu dəfə də ənənəsinə sadiq qalıb. O, jurnal üçün çılpaq halda fotolar çəkdirib. Model çılpaq halda kamera qarşısına çıxmaqdan böyük zövq aldığını deyib. Sabiq Nəqliyyat Naziri Ziyan Məmmədovun oğlu Anar Məmmədovun Böyük Britaniya vətəndaşlığı alması haqda xəbərlər təsdiqlənməkdədir. Gələn məlumatlara görə Anar Məmmədov bir neçə il öncə Böyük Britaniya vətəndaşlığı alıb, lakin bu haqda məlumatları gizli saxlayıb. Sabiq nazir oğlunun illər öncə atasının taladığı dövlət vəsaitlərini xaricdəki hesablara, bir çox Avropa dövlətləri ilə yanaşı Böyük Britaniyada mal mülklərə transfer edib. Böyük Britaniya o dövlətlərdəndir ki, pulunu verib vətəndaşlığını ala bilirsən. Anar Məmmədovun Böyük Britaniya vətəndaşlığı alması xəbərləri 2-3 il əvvəldən yayılmağa başlayıb. Bunu nəzərə alsaq, belə ehtimal etmək olar ki, nazir oğlun manat ekvivalentində təxminən 25 milyon xərcləməklə 3 ilə Böyük Britaniya vətəndaşlığı alıb. Həmin vaxt deputat olan MC Elton Məmmədov bu məlumatlara münasibət bildirərkən, bütövlükdə qardaşı oğlunun xarici vətəndaşlığı almasını təkzib etməmişdi.